Sevindirici bir haldı ki, öqrübəttə yaşayan və ya müvəqqəti olaraq işi ilə əlaqəli ölkədən xaricdə olanlar öz dillərini unutmurlar. Məsələn, İstanbulda qeydiyatsız yaşayan Azərbaycanlıların uşaqları elə Azərbaycan dilinin məktəbdə təhsil alır. Gözəl təşəbbüsdür, yaxşı tərəfləri kimi problemləri də az deyil. Hər gün olduğu kimi yenə uşaqlar məktəbə gəlir, sinif otağında öz yerlərini tutur və dərsə başlamazdan öncə Azərbaycan himnini oxuyurlar. Bu məktəbdə oxuyanlar Azərbaycanlı uşaqlar olsa da, bura Azərbaycan deyil. İstanbulda Azərbaycanlı şagirdlerimizin təhsil aldığı Azərbaycan məktəbindəyik. Bu məktəbdə 75 Azərbaycanlı şagird var. Hal-hazırda 1-ci sinifdəyik. Bu sinifdə isə 7-11 yaş arası 27 şagird təhsil alır. Üç ibtidai sinifdən ibarət olan məktəbdə əsasən qardaş ölkədə qeydiyyatsız yaşayan azərbaycanlıların uşaqları oxuyur. Elə Zəhra Ana Yardımlaşma və Dayanışma Təşkilatının dəstəyi ilə İstanbulun halkalı bölgəsində bu məktəbin açılmasında məqsəd də azərbaycanlı uşaqların sosial həyatda sağlam inkişafını təmin etməkdir. Bu məktəbdə təhsil Azərbaycan dilindədir. Tədris proqramı Azərbaycandan gətirilib. Uşaqlar Azərbaycan dilində, müəllimlər də Azərbaycanlı müəllimlərimizdir. Ay mənim vətənim əzəmətli şöhrətim, Azərbaycanımız Qarımın bolan qor vərsəsində tanıt odlar yandırır bütün keçirəsində Azərbaycan yitmisbitti. Biz 3 aydır ki burada dərs keçirik. Bizim proqramımız da Azərbaycandan gəlib, Azərbaycan proqramı üzərində işləyirik. Daşlar, dəstəklərimiz də da Azərbaycandan gəlib. Azərbaycan dərsləri keçiririk. Uşaqlarımız oxumağı, yazmağı öyrəniblər. İndiyə qədər uşaqlar heç bir hərf tanımırdılar. Amma bu məktəbin problemləri də az deyil. Məsələn, 12 və 6 yaşlı uşaqlar bir yerdə 1-ci sinifdə təhsil alır. Yəni burada 11-12 yaşlı uşaqlar ilk dəfədir ki, kitab-dəftər üzü görür. Çətin olsa da onlar qısa zamanda ərzində hərfləri öyrənir, oxuyur, yazır, riyazi hesablamalar edir və həm yaşlılarından geri qalmaməğa çalışırlar. Neçə yaşım var? 12. Baxın necədir? Çətin deyil çoxuma. Çox çətindir amma öyrənirəm. Həm dağınıqlıq yaptık, həm başça müəllimi əvəzinə elədik. Sonradan bunları, yəni okul şeyində hani qlava gətirdik. O izdən biraz zorluqlar, çox zorluqlar yaşadık amma yəni zəhmətimiz hədər getmədi. Tarixi yaşadığı diləyisə bir umuda düşük o Onların əsas çətinliklərindən biri də Azərbaycan dilində olan dərsliklərin azlığı ilə bağlıdır. Bundan başqa bu məktəbi qurtaranların sənədləri tanınmır. Bu isə onların təhsillərini davam etdirməyinə imkan vermir. Ən böyük beklentimiz bunların rəsmi formalaşdırılmasıdır. Biz bunu bir başlattıq ki, yəni burada belə bir şagirdlərin varlığı var, bilinsin. İnanıram ki, rəsmi Bakı da burdakı vətəndaşlarının bu durumundan Ə, razı değile düzəldilməsi üçün gərəkən şeylər yapılacaq. Elbette burdakı təhsili verəcək ama 1-5 ilin sonunda ibtidai məktəb qutaran da bu öyrəncələrin yoluna davam edə bilməsi üçün rəsmi bir evrak lazımdır. Səbuhi Turan, Vüsalə Abbasova, Hüseyn Mustafaev, ATV Xəbər Türkiyə. Gəlin əsasən də axırıncı məqama diqqət çəkək ki, dəstək problemləri var bu uşaqların oxumaq istəyirlər. Rəqiqə təhsil nazirliyi də yerə əlaqədar qurumlar eşitdilər, gördülər. Azərbaycan dilini öyrənirlər. Ona görə də dəstək olmaq lazımdır.